Azərbaycan Respublikası Prezidentinin tapşırığına uyğun olaraq normal fəaliyyətin təmin edilməsi, iş şəraitinin yaxşılaşması məqsədi ilə siyasi partiyaların dövlət mülkiyyətində olan qeyri-yaşayış sahələri ilə təmin olunması prosesi davam etdirilir. Məsələ ilə bağlı AK Partiya sədri Tural Abbaslı fikirlərinin Kanal 13 izləyiciləri ilə bölüşüb. Tural bəy, Azərbaycan bir neçə siyasi partiyasına qərargahlar verildi. Təbii ki, bir neçə partiya tərəfindən və cəmiyyətin müəyyən təbəqəsi tərəfindən bu bir mənalı qarşılanmadı. O mənalı ki, sosial şəbəkədə böyük müzakirəyə səbəb oldu. Sizlər də bir aydınlıq gətirəsiniz. Bu part qərargahları sizə ümumiyyətlə niyə veriblər? Qərargahları bizə belə deyək də, komersiya məqsədindən verməyiblər ki, biz onu tutam, tükən açsaq və yaxın əsasaq gəlir əldə edək. Partiya qərargahı ona görə verilir ki, partiya fəaliyyətini davam etdirə bilsin. Yəni, burada qeyri-adi bir şey yoxdur əslində. Bu part, hər bir dövlət özünün çox partiyalı sisteminin inkişaf etməsində maraqlı olmalıdır. Çünki dövlətdə çox partiyalı sistemi inkişaf edərsə, o dövlət daxili güclü olar. Necə ki, biz bunu məsələn, vətən müharibəsində gördük. Nə gördük? Gördük ki, bizim əskərlərimiz ön cəbhədə vuruşanda, arxa cəbhədə siyasi səhnədə necə birlik olur. Düzdür? Yəni, bu çox önəmlidir və bu çox partiyalı sistemin yerli və milli olması önəmlidir. İndi bir anlıq düşünək, partiyalar qeyri-kommersiya təşkilatlar. Partiyaların maliyyə əldə etmək qanunvericiliklə belə deyək də, bizneslə məşğul olmaq, digər işlərlə məşğul olmaq, maliyyə əldə etməsi qadağandır. Yəni, partiyalar iyanə və üzvlü haqlarla belə deyək, fəaliyyətlərini davam edirlər. Azərbaycandakı hazırki vəziyyəti nəzərə alsaq, hansı partiya üzvlüyü haqqından özünün fəaliyyətini davam etdirə bilər? Yəni, Yeni Azərbaycan Partiyasını çıxam, orada icbari şəkildə maaşlardan tutulur filan deyilmiş. Amma müxalifət partiyası biz insanlara deyirik, üzvlüyü haqqı deyirik, sağ ol demək ki, gəlib riski atıram özü müxalifət partiyasına üzv oluram. Yəni, biz təbii ki, bizim üçün, məsələn, bizim kimi müxalifət partiyalarına ofis saxlamaq çox ağırdır. Yəni, bunun aylıq ödənişləri, kommunal ödənişlər çox bizə əziyyət verir, baha başa gəldi və partiyanın fəaliyyətində, yəni əsas siyasi fəaliyyətində problemlər yaradır. Biz bilmirik, siyasi fəaliyyət göstərək, yoxsa kira pulu, kommunal pulu, işıq pulu, qaz pulu dərdi çəkək. Bu baxımından da, baxın, partiyaların iki yolu var. Ya öz dövləti ona fəaliyyət üçün şərait yaratmalıdır, heç bir minnət qoymadan, heç bir öhdəlik qoymadan, heç bir şərt irəli sürmədən, ya da ki, partiyalar gizli şəkildə digər dövlət və təşkilatlardan maliyyələşməlidir və digər dövlət və təşkilatlar da partiyalara niyə maliyyə versin durduqları? Demək ki, onların da nəzə gələcəklər, maraqları olacaq və AK Parti olaraq biz digər dövlət və təşkilatlardan açıq və gizli formada maliyyələşməyin hər zaman əleyhinə olmuşuq, belə niyyətimiz olmuyub və belə maliyyələşməmiz də olmuyub. Ona görə biz elə, belə deyək də, bacardığımız kimi fəaliyyətimizi davam etdirmək. Amma bugün, yəni o dediyim islahatlar və dialoq mühitindən sonra partiyalara minimal şərait yaratmaq istəyirsə dövlət, biz niyə əleyhinə çıxar ki? Burada pis nə ola bilər? Məsələn, məndən əgər tələb olunmursa ki, mən iqtidarı dəstəkləyim, iqtidarı tərifləyim, iqtidarın addımlarını alqışlayım və müxalifətçiliyimdən geri durum və yaxud da bunu deməyim, bunu deyim. Bana qarantiya verilib hər hansı bir fəal? Valla bizə nə qarantiya? Sabah deyəcəklər ki, bunu deyə, onu deyə, yoxsa deyəcəklər ki, bu sənin ofisin bu açarım, mən getdim. Yəni, güya biz bugünə qədər ofislərdən mi fəaliyyət göstərmiş? Yəni, bu, bilirsiniz, hər bir partiya özünün xəttini müəyyən edir və bizə şəxsən bugünə qədər heç bir, yəni bu dialog başlayandan bugünə qədər heç bir şərt, öhdəlik filan irəli sürülmüyüb. Zaten belə bir şey olsaydı, biz prosesdə iştirak eləməzdik. Ona görə niyə də olmasın? Yəni, yaxşı, onda bir sual çıxır ortaya. Məsələn, Soros fondu mənə ofis versəydi, mən orada gedib əyləşsəydim, cəmiyyətdə ajitaj yaranacaqdı. Yox, deyəcəklər, eşq olsun. Və yaxşı, dövlət verir, niyə olmasın? Dövlət öz, hansı ki, dövlət, yəni iqtidar deyil, dövlət Azərbaycan Respublikası adında. Biz məsələn, Azərbaycan Respublikası Əmlak Komitəsinlə müqavilə imzalamışıq, yəni Azərbaycan Partiyasından yox. Yəni, o baxımdan artıq bizdə də dövlətçilik təfəkkürü inkişaf eləməlidir. Biz onu bilməliyik ki, o təşkilat, o partiya əgər kənar yerdə maliyyələşirsə, o kənar yerində sifarişlərini icra edəcək. Bizim də kənar yerin filanın sifarişini icra eləmək kimi həvəsimiz yoxdur, elə bir niyyətimiz də yoxdur. Ondan sonra öz dövlətimizdə, öz dövlətimizin daxilində açsız, ziyalavar, türməsində, həbsxanasında da olarıq. Bilərik ki, özümüz yerli və milli. Bizim üçün yerli və milli çox önəmlidir.
Tural Bey, müharibədən öncə, müharibə davam etdiyi zamanda bildirdilər ki, ölkəmiz Azərbaycan ordusu qalib gələndən sonra iqtidar müxalifət münasibəti, yəni bütün məsələlərdə islahatlar olacaq, inkişaf olacaq, belə deyək. Siz bu partiyalara qərargah verilməsini bu baxımdan, yəni belə deyək, atılmış addım kimi hesablayırsınız, yoxsa bu daha öncədən bəlkə də hesablanmışdır, sadəcə bəzi partiya rəhbərləri uyğun gəlmirdi bu? Yox, mən sizə bir söz deyim. Bu, Qarabağ müharibəsi söhbəti olmamışdan qabaq bu iqtidar müxalifət dialoqu başlamışdı və bunun müsbət nüansları var idi. Ən azından, məsələn, bir müxalifət partiya rəhbərləri televiziyalara çıxa bilirsə, bugün mediada, bir çox media onlardan rahatlıqla münasibət öyrənə bilirsə, bilirsiniz, bunlar nə qədər siyahlar var idi, qadağalar var idi və yaxud da kimlər sara çıxanda o deyəcəyi sözlər biraz qala bəncədən yazdırdı. Amma bugün bunlar yoxdursa, biz bunu təbii ki, islahat kimi qiymətləndirməliyik. Təbii ki, biz gözləmirik ki, bir aya birdən-birə, məsəl üçün, Yeni Azərbaycan Partiyası demokratik bir quruluş quracaq fəndir. Amma ən azından bu start verilib və bu addım-addım buna doğru gedirik, irəliyirik. Və təbii ki, öz-özlüyündə çox böyük bir şey olmaya bilər. Ofisdir, qərərgahdır, bir dörd otaqdır, məsələn, burada bir böyük bir nə ola bilər. Amma bu siyasi yanaşma baxımından önəmlidir ki, yəni artıq siyasi iradə ortaya qoyuldu ki, sən səni tənqid edən partiyaya şərait yaradırsan. Yəni, zaten belə də olmalıdır, dövlət bu olmalıdır, zaten biz düşmənçilik yox, rəqabət aparmalıyıq. Zaten, məsəl üçün, bugünkü iqtidar bilməlidirsə, bu vəzifədən gedəndə, iqtidardan düşəndə mən onun əlinə qandal vurub, divara girib, gülləməyəcəm. Yəni, bu rəqabətdir, yoxsa düşmənçilik yaranır və tam qütbləşmə ilə də dövlət inkişaf eləmir. O baxımdan da təbii ki, mən partiyalara ofislərin verilməsini, bu islahatların tərkib hissəsi kimi görürəm. Amma davam eləməlidir, sürətlə davam eləməlidir. Burada dayanmalı deyil ki, əvəz salam fitli islahatı. Təşəkkür edirəm. Mən təşəkkür edirəm.